6-cı faydə isə xəstəliklər, xəstəliklər və ya xudda müsibətlər baş verəndə, üz verəndə bir çox ibadətin növləri üzə çıxır. Bir çox insanda olan ibadətin növləri üzə çıxır. Və bu da qəlbdə olan ibadətlər daxilər, xuşu və ona bağlı olan, bənzər olan ibadətlər kimi. Və bu ibadətlər ki var, insanın xuşulu olması, qəlbində olan təvəkkül və digərləri, bunları üzə çıxartmaq üçün səbəblər lazımdır. Və neçə-neçə insanlar var ki, onların doğru yola yönəlməsinə, Allah Subhanahu wa Taala'nın dininə girməsinə, bu dində doğru düzgün yolda olmasına onların başına gəlmiş müsibətlər səbəb olur. Yəni onların qəlbinin İslam'a yönəlməsi üçün, bu qəlbdə imanın üzə çıxması üçün onlara hansısa bir müsibət baş verməsi lazım olur. Və Allah Subhanahu wa Taala onlara nimət olaraq o bəlanı verib, onlar o bəladan sonra ən böyük nimət Allah Subhanahu wa Taala'nın dininə girmək, Allahı bilmək, yalnız Allaha ibadət etmək nimətini əldə ediblər. Və bundan böyük də nimət ola bilməz. Bundan böyük də nimət ola bilməz. Və neçə-neçə insanlar və qullar var ki, yalnız sağlamlığın itirdikdən sonra Allah Subhanahu wa Taala'ya yönəlib. Sanki gözləyirmiş ki, ona bu bəla gəlsin, sonra Allah Subhanahu Taala yönəlsin. O bəladan sonra başlayıb görürsən, dinin soruşmağa, dinin araşdırmağa, dinin nə olduğunu öyrənməyə və beləliklə də bu xəstəlik onun üçün bir nemət olub. Bu xəstəlik onun sağlamlığı itirməsi və yaxud da başına gələn hər hansısa bir şey onun üçün bir nemət olub. Hac surəsinin 11-ci ayəsində Allah Subhanahu Taala deyir ki, وَمِنَ النَّاسِ مَنْ يَعْبُدُ اللَّهَ عَلَى حَرْفٍ اِنْ أَصَابَهُ خَيْرٌ اِتْمَأَنَّ بِهِ وَاِنْ أَصَابَتْهُ فِتْنَةٌ اِنْقَلَبَ عَلَى وَجْهِهِ خَسْرَ الدُّنْيَا وَالْآخِرَةِ ذَلِكَ هُوَ الْخُسْرَانُ الْمُبِينُ Allah Subhanahu wa Taala deyir ki, insanlardan eləsi də vardır ki, Allaha şübhə ilə ibadət edir. Əgər ona bir xeyir çatsa, onunla rahatlıq tapar. Yox, əgər başına bir iş gəlsə, üz döndərib küfrə qayıdar. O şəxs dünyanı da itirər, axirəti də. Gerçək zərər də elə budur. Gerçək zərər də elə budur. Hər bir müsəlman üçün, mömin üçün, istər sevdiyi olsun əxlər, istər sevmədiyi, ona hər hansı bir şey gəlirsə, sevmədiyinə, müsibətə səbr edəcək. Allahdan olduğunu bilib razı olacaq. Sevdiyinə şükür edəcək. Allahdan olub gəldiyinə şükür edəcək və biləcək. Lakin insanlardan elələri var ki, ona hansısa bir xeyir üz verəndə, sanki Allaha şübhə ilə ibadət edir. Nəsə yaxşı şey olanda deyir, hə, yaxşıdır. Nəsə bir pislik baş verəndə, müsibət baş verəndə, sanki tam bir şəkildə geri dönür. Yenidən küfrə qayıdır. Dünyasını da itirir, axirətini də itirir. Əsl gerçək xüsrana uğrama da budur. Çünki mömin üçün, müsəlman üçün fərqi olmamalıdır. Müsəlman üçün fərqi olmamalıdır. Əgər Allah Subhanahu wa Taala'dansa, Allahdan gələnsə, müsibətinə səbir, nimətinə isə şükür etmək lazımdır. Hər bir qul rahatlıq anında da, çətinlik anında da Allah Subhanahu wa Taala'ya ibadət etməlidir. Çünki sən rahatlıq anında da Allahın qulusan, çətinlik anında da Allahın qulusan. Aydındırmı? O rahatlığı da sənə Allah Subhanahu wa Taala verir, çətinliyi də sənə Allah Subhanahu wa Taala verir. Onun üçün sən heç bir şəkildə qulluqdan çıxa bilməzsən. Sənə icazə verilmi qulluqdan çıxmaq? Yaxşıdırsa, görürsən, hə, yaxşıdır, gəlir, gedir, namazında, filanında, filanında. Nəsə müsibət üz versin, nəsə bəla baş versin. Həmən deyir, nə oldu elə? Mən namaz qılırdım axı. Bəs mən ibadət edirdim. Nəş işim alınmadı, nəş ticarətim zay oldu, nəş uşağım öldü, nəş mənə xəstəlik gəldi. Təsəvvür elə, Allah Subhanahu wa Taala'ya şübhə ilə ibadət edir. Yaxşılıq baş verəndə yaxşıdır bunun üçün. Pislik baş verəndə həmən qayıdır üsyana, həmən qayıdır tuğyana. Lakin mömin üçün, müsəlman üçün bunun heç birinin fərqi olmamalıdır. Mömin üçün heç birinin fərqi olmamalıdır. Mömin ona sevmədiyi iş baş verəndə də Allahın qurudur. Sevdiyi iş baş verəndə də qurudur. Və insanlardan çoxları neyi sevirəklər? İstəyirlər ki, rahatlıqla ibadət eləsinlər. Yəni, başlarına bir şey gəlmədən, xəstələnmədən, müsibət görmədən, ancaq istəyir ki, bu verirsə biz də ibadət eləyərik. Əgər yoxsa çətinlikdədirsə, görürsən sən qabağa şərt qoy. Tək Allaha çağıranda, Allah Subhanahu taala ona başı salanda, tövhidi öyrədəndə, sonra ibadətlərə çağıranda, deyir ki, bunu deyir varlar eləsə, Allah mənə nə verib ki, mən ibadət edeyim? Allah mənə nə verib deyir? Əuzubillah. Yəni bu Allah Subhanahu taala qarşı üsyana bax. Yəni sən özün özün döyürsən, Allah Subhanahu taala sənə səni verib, gözü verib. Sən afon gətirib qoymayıb ki, o göz ora. Sənə qulaq verib, ağız verib. Ələm nəcəalləhu aynəyin, Allah Subhanahu Quran kəmi soruşur, onu iki gözlə etmədi kimi? Və lisənəm və şəfətəyin, bir dil, iki dolaq vermədik midir Allah Subhanahu?
Buna atom verir sənə. Yəni, kimin? Kim anasının qarında olanda atası deyib ki, oğlum belə görən olsun deyə 2 dənə göz gətirdi, qoydu ora. Ya eşidən olsun deyə 2 dənə qulaq gətirib. Kimin atası eləmsin? Necə yəni Allah spontan mənə nə verib? Yediyin, üçdüyün bəs hardandır? Allah spontan yaratdığı kim sancı deyil? Hamı yiyirsin. Dünyalı şeylərə görüb, üstünlüklərə baxır. Dil qoyurlar ibadətləsin deyir. Malı dövləti olanlar, pul olanlar. Təsəvvürlə, ölçüyə bax bunu. Bunu ölçüsünə bax. Və bəzi insanlar da olur ki, xalis, ixlaslı insanlar. Onlar ki, fərq eləmir. Onların başına müsibətlər gəlsə belə, onlar yenə də Allahın qunudur. Və Allah yanında dərəcələr də buna görə bölünəcəklər. Kimisi rahatlıqda ibadəti də ola bilər. İnsan da ola bilər, zənginlik ola bilər. Aydındır mı? Zənginliyin içərisində müsibət gəlmir, filan olmur, filan olmur, ibadət deyir, əlhamdülillah. Lakin müsibətlər gələnlər, necə ki, bundan əvvəlki fərdlərdir, qiyamət üçün insanlar hətta təmənni eləyəcəklər, kəşf onların yerində biz olaydı. Onlara verilən mükafatı gördüklər. Onun üçün Allah yanında fərqləndirmə də buna görə olacaq. Çünki Muhammed s.ə.v. nə dedi? Müsibətlərə ən çox duçar olanlar peyğəmbərlərdir. Sonra onlara oxşayanlar, sonra onlara oxşayanlar. Yəni, imanda onlara oxşayanlar. İmanda onlar kimi olanlar. Adınla mı? Üstünlüyü babununla bilinəcək. Və Allah s.ə.q. kimi cənnət əhlindən etmək istəyirsə, və Allah s.ə.q. kimi cənnət əhlindən seçibsə, onun başına gələn müsibətlər çox olar. Hətta dünyadan təmiz bir, günahsız bir şəkildə çıxar. Görsən, biri gələr, digəri gedər. Biri gələr, digəri gedər. Biri gələr, digəri gedər. Dünyadan ona sevmədiyi hədiyələr çox verilər. Lakin hədiyədir. Allah s.ə.q.dansa hədiyədir. Nəyin hədiyəsidir və nə üçündür? Günahlarının təmizlənməsi və o şəxsin dünyadan təmiz çıxması üçündür. O şəxsin dünyadan təmiz çıxması üçündür. Urva ibn-i Zubeyr deyilir ki, onun ayağına xəstəlik düşür və onun ayağı çürüyür. Və o belə dua edir və belə deyir. Ey Allahım, mənim 7 oğlum və övladım var idi. Birini aldım, 6-sını saxladım. 7 dənə övlad vermişdim mənə, birini aldım mənə, 6-sını saxladım və mənə 4 əza vermişdin, 2 əl, 2 əyaq. Məndən onun birini aldım və 3-ünü saxladım. Birini aldım, 3-ünü saxladım. Sən xəstəlik verdiyin zaman şəfa da verirsən və nəyisə götürdüyün zaman ondan saxlayırsan. Xəstəlik gələndə şəfasını da verirsən. Müsibət verəndə, bəla verəndə onun əvəzində səbri də verirsən və nəyi götürəndə yerinə də saxlayırsan. 7 verib, 6-sını saxladım, 1-ini götürdüm. 4 verib, 1-ini alıb, 3-ünü saxladım. Sonra isə teşkin içərisində olan kəsilmiş ayağına baxır, deyir ki, Allah bilir, Allah bilir, mən səninlə, öz ayağın göstərir, səninlə, özüm bildiyim halda Allaha asi olacaq yerlərə bir dəfə də olsun getmədim. Ayağın göstərir, deyir ki, vallahi, Allah da şahiddir və Allah bilir ki, bir dəfə də olsun səninlə günah eləməyə getmədim. Bir dəfə də olsun adam həmin o ayağı ilə günah eləməyə getməyib. Günah eləməyib Allah s.ə.q. Yaxşı, dərsimiz bu qədər qardaşlar. 7-ci faydada qaldıq. Gələn dərs Allahın izniyle. Yəni, hər əsrdan sonra dərsimiz olur və bunu davam edəcək inşallah. Belə, Allah s.ə.q. bizə nimət verildikdə, şükür edən, müsibət verildikdə, səbr edən, günahlar etdikdə, istiğfar edən qullarını eləsin. Amin. Bizləri bağışlasın, günahımızdan keçsin, ona üsyan edənlərdən eləməsin, ona şükür edən qullarını eləsin. Şükür edənlərlə birlikdə etsin. Allah s.ə.q. qiyamət günü bizləri nəbilər, siddiqlər, şəhidlər və salihlərlə bir yerdə həşr etsin. Dərsimiz bu qədərlər. Allah s.ə.q. bizə iştifadələrdən etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi və səlləm. İxlasla.com saytı tərəfindən təqdim olundu.